İstanbul'da Türkiye-Azerbaycan beynəlxalq siyasi ve mədəni əməkdaşlıq tədbirleri çerçevesinde konferans geçirilib. Tədbirdə iki qardaş ölkə arasında tarixi birliğin vətən müharibəsi zamanı özünü daha qabarıq bir üzə verdiyi vurğulanıb. Bildirilib ki, Türkiye ve Azerbaycan arasında əlaqələrin gücləndirilməsi Qafqaz bölgəsində sabitliyin təmin edilməsinə yönəlib. Natiqlər Prezident İlham Əliyevin sərəncamı ilə 2022-ci ilin Şuşa ili elan edilməsinin tarixi əhəmiyyətinə, görkəmli Azerbaycan şairi ve mütəfəkkiri Nizami Gəncəvinin 880 illik yubileyi münasibetiyle dünyada müxtəlif tədbirlərin keçirilməsinin Türk mədəni tarixindəki roluna da toxunublar. Konferans iştirakçıları İstanbul Kent Universitetinin elmi kitabxanasında yaradılan Azərbaycan güşəsi ilə də tanış olublar. Prezidentimiz də dəfələrlə qeyd edir ki, belə bir dostluq, belə bir müttəfiqlik, belə bir strateji əməkdaşlığın analoqu yoxdur və bu mənada bugünkü görüş də məhz həmin Qarabağda, ikinci Qarabağ müharibəsində qazandığımız savaşdan və Şuşa bəyannaməsindən sonra keçirilən gələcəyin yol xəritəsi olan bu bəyannamədən sonra görəcəyimiz işlərlə bağlı müzakirədir. Azərbaycanın yaratdığı yeni reallığın bundan sonraki tarixi mərhələdə Türk-Azərbaycan münasibətlərini və bütövlükdə regionun inkişafına verə biləcəyi töhfələr, mədəni inteqrasiya, iqtisadi inteqrasiya, hərbi siyasi əməkdaşlığın perspektivlərlə bağlı çox maraqlı mərzələr təqdim olundu və mən düşünürəm ki, bütün bunlar bundan sonraki mərhələdə də iki ölkə arasında münasibətlərin daha da inkişaf etməsinə öz töhfəsini verəcəkdir. Bugün üniversitemizdə Türkiye-Azerbaycan ilişkilerini ele alan bir çalıştay gerçekleştirdik. Bu çalıştaya kıymetli milletvekili dostlarımız ve kıymetli akademisyen hocalarımız katıldılar. Ve üniversitemizin kütüphanesinde Azerbaycan kitaplarını sergileyen bir köşe açtık.